Kanala abone olmayı ve bildirişler açmayı unutma. Haa, salam dostlar, Trigin Tasarptım kanalına hoş geldiniz. Bu ekranda gördüğünüz Geralt ve biziz. Siz The Witcher 3 oyunu oynamaya devam edirik. Kesin, boşan videoya bakmazdan evvel bir geçe sual vereceğim size. Demeli, hanımlar ve cənablar, dostlar. Bizim kanalda dediğim benim kanalımda oyunlar var kısa kısa. Kısa bölümler 20 dəqiqə 25 dəqiqə. Var maraqlı onlar momenti. Hansı ki 15-20 dəqiqədə çox olmur. Azı belə 5-10 dəqiqə arası olur. Bir də gameplay videolar olur. Bunun kimi də, yəni The Witcher kimi və onları mən adətən uzun edirəm. İndiyinə kimi ən uzun 50 neçə dəqiqə olub. Raftda məsəl üçün 30, 45 belə olub. Bir dənə maraqlı sual. Deməli, bu The Witcher çox belə dərin oyundur, çox belə geniş oyundur deyim. Dərinə, uzununa, genişinə hamısı belə çox böyük oyundur. Və mən doşan öldürmək istəyirəm. Hani doşan belə göz? Öldürdüm. Fikrim getdi. Uzun danışdım. Qısa və net, The Witcher bölümlərini çox uzun eləyim ya yox? Və nə qədər uzunluqda? Variant var, indiki kimi belə 50 dəqiqə qoymaq, saxlamaq. Bir də variant var ki, məsəl üçün minimum 1 saat eləyim. Ki onu təbii ki siz tak. Witcher dedi ki bizə yiyib içmək lazımdır. Yiyib içmək dediyimiz şeydir də. Oy bilə, yığmışıq hər şeyi. Buna baxın bir dənə. Yığmışıq ya, bir var yox şey var. Bu nədir? Tak. Bu nədir? Bu bacarıqlardır. Bacarıqları qaldırmaq heç nəyim yoxdur. Al, kimya gəlirik bilə. Aha. Bax, bizə bu lazımdır. Bax, bu arenariya lazımdır bizə. Yaxşı. Bizə ot lazımdır, bəylər. Ot. Bir də baba art. Bir də irden lazımdır bizə, bax. Deməli, ot lazımdır bizə, otu da. Nə otu bizə lazımdır bizə, gözlə. Nəysə, ot. Əlinə nə gəldisə yığıram da, yəni otlardan. Biraz otlardan yığaq. Çünki bizə... Nəsə içki düzəltmək lazımdır, çünki biz ruhla döyüşəcəyik. Keçən bölümdən ağırdıq, keçən bölümdə 1-2 dənə misiya keçdik. Ondan sonra bir dənə ruhla döyüşməyə doğru gedirdik, saxladıq. Xəritəni necə açım? M düyməsi xəritəni açır. Nə qəşək. Bu nədir? Bilinməyən yer. Gəlmə bura gedək. Bilinməyən yerə gedək ki, ot axtaraq yolda. Doşan da lazımdır bizə öldürmək, yox. Lazım deyil, amma bu heyvanlar nəsə yaman qaçır ha, ora bura. Deyirəm, bəlkə gözləyək, günüz olsun, günüz olandan sonra gəzək buraları. Onun üçün tab düyməsini vururam, bunu vururam, shift-i. Və meditasiyanı qoyuram səhər saat 7-yə qədər. Vəsio, səhər açıldı, qəşəkcəniz. Hava da yenə pisdir, təəssüf ki. Amma hər halda əvvəlki havadan daha yaxşıdır. Oğreşləri görürəm burada. Oğreşlərlə dalaşmaq istəyirəm. Vay bilə, yadımdan çıxdı dalaşmaq. Nətər dalaşırdılar. Vay bilə, qolunu kəsdim, yazığın. Bağışda, brad. Ümid edirəm, sağ qolun deyildi. Ay bilə, təcavüz elədilər. Ətağa döyüşmək yadımdan çıxıb. Yəni, belə nubluq elədiyimə...
Belə nubluq elədiyimə fikir verməyin, çox da qınamayın, xahiş edirəm, çünki çoxdan da yadımdan çıxıb. Fial, fial mən də bilmirəm. Bu da yığıram da, yəni yığıram da, yığıram hər şeyi. Oh! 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 Tak. Oh! Qəşəng şeylər yığdım deyəsən. Ataq qəşəng şeylər yığdım deyəsən. Tak, sumkam hanı? Sumkam hanı? Tak. Əbbəh yemək lazımdır biraz. Amma qəpəylə nə tərgiysən? Yaxşı, dayan, gözdə nəsə geyindim. Bu daha yaxşı bir şeydir geyindiyimizdən. Ona bunu geyinək. Oy bilə, bunun vidnə fasonuna bax, nə qəşək. Bu nədir? Bu verir 22-26, bu verir 29-35. Təbii ki, bunu geyinirik. Oh, qılıncın uzunluğuna bax, bilə. Ha, bu nədir? Bu nədir? Bu heç sifarişimizdir. Bu burada bax, bizə bu kağızdan verdilər. Hani o kağız, bayaq kağız. Bu kiminsə beynidir. Nəyinsə beynidir. Tak, bizə burada axı şey verdilər. Ha. Tak, biz burada. Baba, biz burada çerçör götürdük. Bax, bu çerçörü gördük. Bax, bunu götürdük. Prosta elə bir biz düzəldə bilmirik də. Yəni biz alhavada qalmışdı. Hə, biz onu düzəltmək üçün gerək dəmirçinin yanına gedək. Dəmirçi bizə düzəltsin onları. Yəni biz özümüz düzəldə bilmirik. Tak, yemək lazımdır. Yeməyi R ilə yeyirəm. Yemək dediyim çörəkdir. Çörəkdir, bir dənə də bal yeyək, bal çörək olsun. Nəysə, canımızı doldurduq. Biraz da save eləyək, qəşək silah götürdük çünki. Hə, bu arada keçən bölümdə çox belə riski kəsildi bölüm. Çünki montaj eləyəndə fikrimdən çıxdı, orada bir iki dənə əlavə bir şey eləyəsiydim, orada yadımdan çıxdı. Tak, otlar. Otları yığıram, bilirsiniz niyə? Çünki mənə otlar lazımdır bu yağ düzəltmək üçün. Bəlkə yağsız da döyüşə bilərik, yadımdan çıxıb yəni. Nubluq olmasın deyə. Tak, burdan nəsə götürə bilərik. Abilə, kimsə asıblar. Ah, nəsə var. Aha, satarıq bunu. Bu nədir? Onu da satarıq. Qurumuş balıq var. Yes, yeməli şeylər var. Burada nə var? Fial. Fial nədir bilmirəm, amma yaxşı, yəqin lazımlı şeydir varsa. Burada da var. Dayan, nə var burada? Nəysə, zirzibili hamısını yığıram ki, sonra çəyəyim. Aparım, satım hamısını. Ot var burada yenə. Amma kaba nə pisdir. Tak, başa düşdüm. Deməli, gəlin siz nə eləyək? Gəlin birinci babşi. Tərk edilmiş şeydir bura. Yox, gəlin missiyanı eləyək. Deyəm, nə maddəyin görün, bu balıq yağı dediyim şey, balıq yağı deyil, amma şey. Bu nədir vəb şey? Tak. O, çəkəs. Şey, qulaq asın, görüm. Bir
Saat 9'a qədər də yat. Bəlkə hava açıldı. Dağ, dən sual verim sizə. Bu nə verir bizə? Ay bilə, plus 10 gücümüzü artırır. Heç lazımsız bir şeymiş. Bayaqdan özümü süsürlənirəm burada. Gəlin getdi ya. Mən də özümü cırıram. Güya lazımlı bir şeydi. Fuflo bir şeymiş. Yəni fuflo deyil, yəni lazımlı bir şeydi. Prosta konkret bu dəqiqə bizə lazım deyil o. Yandır bədəni. Bədəni yandırırıq. Və yandıran kim nəsə pox çıxır. Bax fikir verin indi. Mən sizə bu söz deyirəm. Bax nəsə pox çıxacaq. Bax indi. Diqqətlə baxın. Braslet. Braslet də yandır. Braslet dediyin qolbağı. Yandıran kim ruh çıxdı. Bax görürsüz yaşıl rəngdə. Oy bilə. Oy bilə. Az nə istəyirsən bədən... Oy bilə dilinə bax onun. Ha, işlədi deyir. Gəl bura görüm amıq belə. Qırıl belə, öl naxır. Vso? Elə bu? Leşinlə nə götürə biləm? Bundan. Amıq nələr götürdüm mən? Amıq nələr götürdüm, xəbərim olmadı heç. Bu nədir? Yaxşı bir şeydir yəni. Bu tozlar nədir bilmirəm. Bu nədir bu şey? Nəysə, yaxşı bir şeydir bu. Görürsünüz bu gözlə şeydir. Sağır rəhdədir. Bələm deyir ki, bu şey. Əşyaya baxsam bu şey bir əşyadan zorluq tökülür. Başa düşürsən ki, zor bir şeydir bu. Ay, öyle bunlar nə qədəmdir burada? Gözlə yandırım bunları. Yan bələ! Ay bələ çatamadım, neysə. Yan bələ! Xuy çatdım mən bunları elə. Neysə, dedim bəlkə ət götürək, o da alınmadı. O xatam lazımdır bələ bizə. Ay gücüm də çatmır, yamıq. Aaa, yaxşı qaldın, sən ilişdin burada. Ət ver. Nice so. Tak, bu nədir? Bu nə? Otdur. Tak, mən belə başa düşdüm ki, qabağına çıxan hər bir otu burada şey eləmək lazım. Ay, dalba yob! Burda amıq. Gör, nə ilə məşğulam, kişi. Ay, nə ilə məşğulam. Mən döyüşçüyəm, mən bilət burada heyvan, vəhşi şeylər, nə bilim, yaratıqlar öldürürəm. Bekarçılıqdan şey öldürürəm burada mən. Tak, kimsə səsi çıxdı burada, bu nədir? Nə var burada? Bunda nə var? Kim var içərdə? Есть кто? Kimsə var amıq? Наверное, на охоту ушёл. Yoxdur. Bağlı deyir. В общем, deyir kimsə ovçuluğa gedib. Следы свежие. Мыслов только что вышел. Так. Kimsə burada ovçuluğa gedib, deyəsən nəsə başına bəla gəlib. Gedək görək nə olub. Salam mələk. Hələ bu xiyar axtarırdıq biz. Это нет. Дикие собаки. Да. Они опаснее волков. Ha, və obşin, bu xiyardan soruşuruq, xardan tapmışdın, hə adam. Və obşin, biz Grifon öldürməliyik də, yadınıza salın, əsas misiyanı. Grifon öldürməliyik, onun üçün də iki nəfərdən gəlif məlumat almalıyıq. Biri buydu. Döymələrinə bax bunun. Sabak nədə peribit, pəkə ani ni nə qovu ni napali. Pomožite? Если вам не жаль тупить об них серебряные мечи, стало быть. Кем эля вилярсан мы дейр, ах, ча кем эля. Почему бы и нет? Грифон не убежит. А вот собаки могут. Так что, ступайте осторожнее.
Ha, bu akşam itleri kırmalıyıq. Gidək, vəhşi itlər. Tak, ağ mırt. Mırt nədir amıq? Elə çiçək adı var. Ağ mırt şeyləri. Bülə, bazardır bülə. Bu dəqiqə cibimdə bazar var bülə. Bir var yox şey var cibimdə bu dəqiqə. Yığıram, ziyan olmaz. Başa çıxanlar desinlər, ziyanı yoxdur ki bunları belə yığıram. Yani xarab olmur ki sonra yalandan yığıram hamısını. Yığıram ki nəsə düzəldim də sonra sumkanı açanda belə kasıbçılıq olmasın. Mənim öz atım da var ya. Mənim öz atım anıya var bir şey. Çağıra bilərəm əslən, amma bot buradır da dedim biraz ot yığa yığa gəzək. Ha, bu akşam vəhşi itləri öldürməliyik. Haradadır vəhşi itlər bu tərəfdə olmalıdır. Amma o heyvanlar niyə hər yerdə fırlanır? Başa çatmıram. Vəhşi ümid eləm lazım olacaq bunlar sonra. Kimisə bu məhləsindən oğurlayaq bunları. Pox yer. Ha, burada nə var indi? Ha, bu da ot xala. Ay bilə, itləri öldürməyə getmədik bə biz. Это такой красный цветок. Ну-ну. Вижу, что говорю со знатоком. Это сильно сказано. Но кое-что я в травах понимаю. Например, что двоегрот ядовит. В больших дозах. В маленьких он притупляет боль и вызывает приятные сны. Это все, что я могу для нее сделать. Здесь в округе растет крушина. Амак, демали, biz bura yanına nəyə gəldik? Где русло шире всего? Biz bu kızın yanına gəldik ki, bizə bir ot lazımdır. O otla o yekə grifonu və bəlkə otdan istifadə edib onu cəlb eləyəcək də. O da gələcək bizə grifonu öldürəcək. Grifonu nətər öldürəcək hələ bilmirəm. Пару лет назад под мостом завелись утопцы. Всей деревне пришлось сбрасываться, чтобы хватило на ведьмака. Так у кого же здесь хватило денег, чтобы заплатить за грифона? У капитана Петера Сара, как-то там еще. А, приятно знать, что черные от всего сердца заботятся о нашем благе. А, в общем, отах дарых, на гадых теди от. Bax, bildiyiniz kimi bu Vedmak, Vedmak dediğim bu cadugarlar. Cadugarlar biraz bahaş deyir də, yəni. Deyir, nə oldu, əvvəllər bütün kəndən atışırdıq, indi kimsəni görəsən aldı da, yəni kimsə apılıyor da, dedi, qaraların kapitanı. Qaralar da bildiniz də, bunların düşmanı idi, ya buraları işğal ediblər, öz hakimiyyəti altına alıblar. Və vəbşəm, boş verdik bunun danışığını. Davay, qırıl, qırıl, qırıl. Qırıl, otardan götürəcək bilə. Uy, bülə, nə qədər ot var burada? Yığı, sən o qız mı sayıram, sən zəyir, poho, otlar bülə. Yığı, yığ, yığ, belə ovayda otu ardan tapacam bir də. Şö bülət. Soruş gör, vecmədi bülə, bütün otlarını açışdırdım. Hələ yeni olsa yeni açışdıraram. Tak, mən nə ayırmalıyam, xərtədə deməli missiya var. Bir, babu, babu. Bu hardadır bu şey. Bu nədir burada? Hava bu lazımdır bizə. Onakda lazımdır. Ay at. Hu, gö oradaydım da, gö oradaydım da, gö oradaydım. Getdik. Getdik. Davay. Ha, deməli dostlar, bir daha nəyi demək lazımdır? Normalda videoya baxıb kəsirdim. Məsəl üçün hansısa momentlərdə
uzun gedən davam edən momentləri. Amma The Witcher seriyasında bunu eləməyəcəm. Niyə? Çünki bəzi oyunçular var ki, həqiqətən hər saniyəsindən həzz ala bilir oyunun və istəyir. Oyunçular dediyim, yəni videoya baxanlar. Ona görə şey eləməyəcəm. Kəsməyəcəm videonu. Ola bilər ki, hansısa istisnavi momentləri kəsdim. Burada da kimsə itlərlə dalaşır. Ay bilə, ay bilə, başlayan kim? Amma kitən olub. Что это может быть? Nə var üstündə bunun? İt. İt yağı. İt piyi. İt piyi. Lazım olar da yəqin ki. Ay bilə, kimsə yiyib ləri yücə. Dieter. Знаешь его? Dostuymuş ya bu da. Мы вместе служили у помещика. Там, где сейчас войско стоит. Он был конюшем, а я охотником при барине. Dostunu öldürdüler. Это было до того... Давно это было. Ama ki senin gözlerine ne olur? До того как что? В общем, tanışıymış bir yerde haradasa işleyirmişler. Sonra deyir, məni qovdular kentden. Я выродок. Простите, не хочу я об этом говорить. Не кого доводу, не блин. Я тоже выродок. Да, но другого рода. Если это ликантропия, я могу помочь. Что? Ликантропия, волколачество. Я уже помогал в таких делах. Обычно это простые проклятия, которые... Сын помещика Флориан и я любили друг друга. Ха-а-а! Нас на конюшнях. Меня выгнали. А Флориан... Necə tanış vəziyyətdir, necə. Tanış vəziyyətdir, tanış dediyim, yəni belə çox pis çıxdı, yəni təxmin olması vəziyyət idi. Bu gədə geydi. Geydi deyə kənddə, tutublar bunu bir dəfə. Qovublar ona görə kənddən. Vəssalam. Bilə. Necə də təxmin olması bir şeydi o. Ha, deməli inkişaf etdirə bilərəm nə isə burada. Bu nədir? İşarələr. Kimya gəlirik. Bacarıqlar. Bu lazımdır bizə məncə. Canımızı artırır bu. Hə. Vəbçəm, bu canımızı artırmağı idi. Canımızı artırdım. Tak, bu da yaxşı bir şeydi. Bu nədir? Bu da yaxşı bir şeydi. Bu da yaxşı bir şeydi. Hamısı açıqdı. Bildim. Bildim. Tak, yaxşı şeylər var burada əslində. Tak, adrenalin falan. Nəsə belə oxuyuram əslində. Bu da mutagen. Əlavə elədik nəsə bu. Hə, bu bayaq tapmışdıq. Bax, o yaxşı şeymiş. Hə, burada deməli qəşəng şeylər vardı. Hücum. Hücum zat falan var burada. Neyse, başa düşdüm. İstifadə elədik. Bir dənə xalımız vardı, istifadə elədik. Aha, canım gördünüz artdı. Это зверь не для меня. Зато ты для него в самый раз. Хоть бы поэтому любопытствовал бы. Я полезно хожу. Так что даже грифон не приметит. Ha, в общем, бу гей говлар şeyden. Kənddən.
Bunu qovandan sonra bunun sevgilisi özünü astı. Sonra pohpoha qarışdı. Böyle böyle işler. Ay bile her yer qandı ki. Это здесь. Один лежал там, у пенька, без головы. Второй висел на ветке, кишки у него... А в общем... Я справлюсь, это не первый грифон, с которым я... Хорошо, если так. А в общем, бы хьяр бурда бәдәннәр тапып, оно гер буран араштырмалих, бәлә. Məqsədimiz nədir? Cinsini seçmək və Grifon niyə hücum edir onu öyrənmək. Bu isə biz cadugar hər şeyi bilirik də yəni. Cadugarlar çox şey bilir bu heyvanlar haqqında. Nilfgaardsı здесь что-то отмечали. Но Grifon их прервал. Лагер. Лагер qurmuşdur burada deyir. İç səs eşidirəm. İç səs eşidirəm. Pox yillər. Başqa? Amma başqa nə var burada? Başqa nə qaldı baxlası? O tərəf itlər oynaşır özləri üçün. А там burada qaldı. Следы давнишние, они глубже. Солдаты в доспехах, наверное, нильфгаардцы. А bu tərəfə. Düşək görə burada nə var? Deyəm, biz yaxşı bir şey götürdük deyəsən bu dəqiqə. Təmir üçün bir şey götürmüşük indi deyəsən. Və bu. Bizim nəyimiz biraz qırılıb, bundan qırılıb biraz. Bundan qırılıb bir də biraz. Bundan qaytaraq bərpa eləyək. Tak, yaxşı. O tərəfdə ona baxın, sütümüzə bozarır orada nədirsə, ya dalaşır, yox ə, nə olub, nə qarırıq. Tak, bu tərəfdən gəlirlər. Deməli, izlərlə gedirik, axtarıq, görək nə, harada baş verib. Bəlkə də geyib yuvalarını dağıdıb, ona görə sütlərinə cümləyə bu şey, quş. Götür bilet bunu da. Gnezdo grifona, точнее то, что от него осталось. Bal götürmək istəyirəm, bilet ona görə şey elədim. Bal yaxşı şeydir, bıratsan dərmandı bal. Tak. Тело пролежало несколько недель. Он был ещё жив, когда Грифон его сюда принёс. И долго умирал. В общем, bu xiyarın ölümü çox uzun idi, çox əzab verici idi. Кости. Коровьи, собачьи, человеческие. Neçə ayın sümükləri? Останки за несколько месяцев. Bunu da öldürüblər axı. Самка. Личинки в ранах уже вылупились. Значит, она мертва по крайней мере неделю. Deyir, ağzı bir həftədə ölüb bu. İkinci grifon da erkəkmiş. Глубокие колотые раны по всему телу. А на когтях и клюве ни следа крови. Aha. Deşik-deşik eləyiblər, qoruyub sadəcə. Ha, yatan vaxta gəlib hücum ediblər deməli adamlar. Rəyəklü
рукой стерты в подшерстке седые волосы. Ей было лет 10-12. Он ончияши вари, да? Грифоны находят пару в молодость. Значит, самец примерно того же возраста. Ha, demeli. Diğer öz yaşıtlarını adeten tapırlar onlar. Öz yaşıtlarında cütlü yaradırlar. Ona göre deyir, erkek de yakin ki bundan eyni yaşdadır. Жёсткая кость, густое оперение, королевский грифон. Крал грифону дедир. Növünü de tapdıq. Это объясняет, почему самец, которого я встретил, был так агрессивен. А, в общем, арвадını öldürmüş diye qırışırlar. Кажется, вот здесь, в лесу. А потом начал рыскать по всей округе. Başa düştüm. Emgir var, Emrace. Bu bildiğim bu Emgir var, Emrace bir siz kimdi? O şeydi. Ha. Bu akşam bu işgalçı şeydi, o Emgir, Emrace, bu karaların. Так, burada pul var, pul var. Сожгли. Это мог сделать только человек. Yuvasını yandırıblar, ya, bilet, yazığın. Вообщем, poha-poha adamlar qatıb yani. Təbii ki adamlar qatacaq poha-poha. Так, qabaqda bir dənə sual işarəsi görürəm. Gedək o sual işarəsinə. Aha. Başa dil vurduk. Daşa dil vurduk. Daş tuza. Ha, bir tane xal verib deməli bizə. Yaxşı. Hadi yığmışıq da qoymuşuq. Amma qoymuşuq da qoymuşuq. Qoymuşuq. Nə istəyirsən? Amma çox mənasız təlim var bunun. Bunu belə də istifadə edə bilərik deyir. Başqa şey də istifadə edə bilərik. Tak, burdakı şeylərdən istifadə edəyəm. Məncə bu bacarıqlar daha maraqlıdır. Aha. Bunu götürək. Bilmirəm nədir, amma yaxşı oxşadı. Daşın nəyinisə deyir. Daşın nəyinisə gücləndirdik, bilmirəm nə idi yəni, amma nəsə gücləndirdik. Hə, bu daşlar bizə xüsusi bir effekt verir. Mən də elə elədim ki, yəni vaxtla verirdi də, amma mən elə bir şey seçdim ki, orada vaxtla verməsin. Həmişəli versin, amma başqa bir daşa gəlib çıxana qədər də yəni. Tak, xəritəyə baxaq görə biz nə eləməliyik, deməli. Bizə lazımdır bir siz nə? At yeridir bu. Tak, bu bizə bura getmək lazımdır. Ora getməkdə məqsəd ot tapmaqdır. Ot. Otu tapandan sonra da missiyamız sağlayacaq yəqin ki. Gəlin belə eləyək. Biz bu buraya kimi sürətli keçid eləyə bilərik. Həm sürətli keçidi də göstərirəm sizə. Necə olur? Tak, hara gedirik? Tak, sürətli keçid eləyək burdan. Keçid eləyək, bizə yaxın olan buradır. Yox, bu oyunda sürətli keçid olmağı çox möhtəşəm bir şeydir məncə. Nə oldu ha? Sən nə şey elədin? Tak, getdik. Kim sən amıq? Huh! Nə huh! Xatırladım ki, biz cadugərlər və bizdən insanlar qorxur.
Stadyer dedi, biz dediğim yani bu Herald, Geralt. Herald neydi ama? Yok bir Herakl. Tak. Ot lazımdı bize tapmak burada. Ot olan, su olan yerde de o arıq gədələr var. Tak, maraqlı şeyler görürüm burada. Oh, ot götürdük. Düşmüşkən biraz yığaq da otdan. Ya məncə bir şeyə lazım olmayacaq. Bu çox şeyə lazım olar. Gələcəkdə bizə. Давай, çıx, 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 çıx. Ay, öldün. Ay, ha. Ra возвращаться к Весемиру. Всё, qalxaq. Qalxaq gedək Vesemir babanın yanına, ondan məsləhət alaq. Sonra da gedib Grifonla qarışmağa. Bu qədən bəsit. Hə, indi fikir verirəm. Ekranımın sol tərəfində candan əlavə olaraq bir dənə kəllə sümüyü var. O nəsə dolur. Sonra ondan əlavə olaraq işarənin gücüdür. O heç onu bildiyim. Onun altında bir dənəsə var. Bir də onun üstündə nəsə ağ var canımın üstündə. Amma nə qədər şey var burada. Vaxt vardı belə mürəkkəb oyunlar çox oynuyordum. Yani inanmıram MMORPG'den şey olsun, çətin olsun. Düzdür, son vaxtlar MMORPG'lərin çoxunu el edirlər ki, asan olsun oynamağa yani. Mən dediyim klassiklərdir, yani Warcraft, Lineage. Onlarda məsələn mürəkkəbdir, daha çox şey. Tak, gedək Vesemir baba ilə məsləhətləşək. Vesemir baba bizim aqsaqqalımızda, aqsaqqal görək nə deyir. Otları yığıram. Ətağa otun əlindən yerim qalmayacaq. Hə, burada satıcı zad yoxdur. Satış eləyək, tamam mı? Məndə artıq popüsür var ax. Hə, Vesemir baba. Что такое? Nə damıq, nə olub deyir. Hə, Grifon sifarişi götürdüm deyir. Yaxşı və pis xəbərim var. Kapitan Nilfgaardskogo lageria znayet, где искать Енифер. А плохая, мы должны убить для него Грифона. Чего ещё он мог попросить взамен у двоих ведьмаков? Ha, və şim, deyir, yaxşı xəbərim var, pis xəbərim var. Bir, Yennefer'in ara getdiyini bilirik. Daha doğrusu, kapitan bilir. İkincisi də pis xəbərdir, niyə? Grifonu öldürmək sifarişini aldıq. Grifonu niyə öldürməliyik? Çünki iki dənə cadugər şeyə gəlib, kəndə gəlib. Yəni, təbii ki, istifadə eləmək lazımdır fürsətlə. Hə, məlumat toplamışam Grifon haqda. Нильфгаардцы сожгли гнездо, убили самку, разбили яйца. И решили, что дело сделано. Вечно одно и то же. Нет, чтоб сразу послать за профессионалом. Все делают по-своему. А вообще, дерем, что пох-поха гатылар. Базарыксыздар, блядь. А, кушиным вар уже, блядь, убаях чёттан. В самый раз. Пахнет сильно. Скорее уж смердит. Смотри, какой нежный нашелся. Гнилое мясо, гной. Мочевина. Обычные запахи деревни. Помнишь, как мы в Тритагоре на помойке охотились на Ригера? Ты потом полдня в бане отскребался. Забудешь тут. Мы как встретимся, ты это всякий раз вспоминаешь. Ну хорошо, все готово. Амак, демали бы бизим Гералт, тамискард. Иляри севмир. Геттик, талян курмага. Грифону бы бөлümde öldürək. Пойдем посмотрим, где можно поставить ловушку. Я уже присмотрел одно место. По ту сторону речки, значит, там. А, шум getdi o tərəfə. Ha, Grom attı, şey düzəltməliyik. Of. Yaxşı, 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 yaxşı. Ay, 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 bəsdir ma təlim verdin də. Hani Grom?
bomba bize lazımdı ki. Ay bile, bu ne de? Neyse, eliksir buradadır, krom. Bu lazımdı bize. Bu ne verir? Güc artırır. Ay, düzelt. Şu, öyle bir de ne? Last çıkı. Ha, bu nedir? Spiritimiz yoktu. Bir şey. Karanlıkta görme imkan verir. Yaxşı başa düştüm. Ha, bu budur bizim demeli şey. Eliksir ardadır. Eliksir budur. Eliksiri soxuruq bura. Çörəyin yerine. Yaxşı. Daha gözdə başqa nəyimiz var başa düşmə. Bu nədir? Aa, bu bizim enerjimizi artırır. Bərpa olmağını artırır. Dayan, orada satıcı var mı? Amık, mənim poxpüsürüm var. Satım geçsin hamısını. Gəl amık, gəl alışveriş eləmək istəyirəm bilet. Şələşiləni göstər. Daha nə qədər pulum var vabşi mənim? Aa, bax. 24-30 verir bu. 22 sat getdim, bunu sattım sənə. Onu da sattım sənə. Bu yaxşı bir şeye oxşuyur. Bu nədir? Bunu satmaq olmaz, sehirli bir şeydir bu. Kair Morhen'dan Daspech. Daspech dediğim zirih lazım. Qoy qalsın da. Bu nədir? Satmaq istəmir bunu. Ha, bu zibildir, bunu sattım getdi. Bunu da sattım getdi. Üçünü də sat getsin. Bunu da sat getsin. Tək sən mənə pul ver. Bunu da sat getsin. Dördünü də sat getsin. Daha mı? Sat getsin. Sat getsin. Ay sağ. Kukla. Kuklanı götümə soxmayacağım ama kukla da lazım diye. Bu sigaret çəkmirik. Bunu da sat getsin. Bu nədir? Bu da zibildir. Tulla getsin. Yennefer lazımdır. Bu da lazım deyil. Başka neyimiz var böyle lazım olmayan? Bunlar lazımdı bize. Başka burada ne var böyle lazım olan? Dördüncü level lazımdı bize. Qiymətli. Bizim ne kadar pulumuz? 429 pulumuz var. Yaxşı. Neyse, hala keşini almayaq. Davay, sağ ol, qırıl. Daha biz bir dən biz şeylədi axı, biz burada bu şeyi sifarişi eləmişik. Bunu heç yerinə yetirmədi axı, pulumuzu yev almadıq axı. Gedib pulumuzu alaq da uğraşdan. O boyda getdi bilə ruh öldürdü. Ruh bizə bir şapalaq qoydu. Suyun altında eşələndi. Nə qədər yer vaxt yer axtardıq. Çıxmağa. Gedək pulumuzu dalaq. Kişi kimi. Çox çinar şax oxuma. Sən. İş verən. Buna verir. Nə yaxşı şeydi bu. Ha. Şukura lazımdır. Bu lazımdır. Bunu ardan alım. Amıq sana. Ay bilə. Mən sana bunu ardan alım. İyi. Onsuz da heç nəyə düzəldəmirəm. Əşyalarım çatmır heç birini. Hə, təmir elə. Gəlsənə bunu təmir eləyəsən. Aha. Bunu da təmir elə. Bunu da təmir elə. 98, 99, 99. Hə, bəsdir. Satışda nəyim var amıq? Tak bu nədir? Aha. Tak maraqlı şeylər görürəm ha bu dəqiqə. Cıda riski kombinezon bura.
Aha, yaxşı bir şey götürdük. Neyse, hələ ki çox pul işlətməyək. Davay, qırıl. Qırıl. Ha. Mən yaxşı bir şey götürdüm deyəsən. Onu necə oxuyum, öyrənim. Ha, bu balaca şeyi hara soxa bilərəm? Soxmağa yeri yoxdur elə. Bunun içinə soxa bilərəm deyəsən. Daq, gözlə. Sumkam. Ha. Kitab. Ha, bak, lazımdır kitab. Daq, adamlar, təlimat, heyvanlar, meditasiya, tapşırıqlar. Amma balaca bir şey götürdüm. Onu hardan oxuyum bəs? Nəysə. Getdik. Gedib pulumuzu alaq. Hoba. Ba buradaydı. Mən də elə bildim ruhla bir yarım saat dalaşacaq bir nə bilim nə. Колодце поселился дух женщины, которую там убили. Я его прогнал. Только бы каждый непогребенный бедолага не начал вот так вот призраком являться. А то из-за этого поля битвы нам одни хлопоты будут. Нәрсе? Шәрләр. Клара Волькер. Говорят тебе что-то эти имена? Не знаю таких. Хотя травница наша Тамира вспоминала как-то какую-то Клару. Может, о ней и речь? Ваша награда, мастер. Золото, что я для Любы в приданое собрал. Без вас бы она до свадьбы не дожила. А так есть надежда. Пулу götürəy, yoxsa bilet sax. Pul götürəy, amıq. Вот уж не думал получить когда-нибудь приданое. А я и подумать не мог, что оно ведьмаку достанется. Странные времена настали, правда? Странные и печальные. Ha, pulunu aldıq deyə yazıq şeylərdə. Amıq sevin ey sən. Babşım bu xiyarın qızı xəstələnib. Niyə xəstələnib? Çirkli su içməkdən. Çirkli su digər suda isə ruh var idi kəhrizdə. Biz də getdik o kəhrizdəki ruhu öldürdük, yola saldıq o bir dünyaya. Və ona görə də zor oldu hər şey. Toyuğu öldürsəm görəsən mən kənd üstümə düşməz mənim Skyrim-dəki kimi. Hə, öldürdüm. Qızın cehiz pulunu bizə verdi. O da belə şey elədi ki, bəs heç vaxt Geralt dedi ki, bəs heç vaxt fikirləşməzdim ki, nə vaxtsa cehiz pulunu verəcəm, alacağam kimdənsə. O deyir, mən də inanmazdım olsa nə vaxtsa cehiz pulunu kiməsə verəcəm. Əsas da istiqadı görə. Deyir, çox qəmli, çox çətin qara zamanlar gəlir. Soruş gör, vecimədir cehiz pulunu aldım deyə əlindən. Soruş gör, vecimədir. Davay, tələn qoy, burada qırışırıq. Золотая Нива. Очаровательное место. В самый раз для засады. Я бы другого не выбрал. Но так как? А, хазарсан амык. Başlaya bilərik. Начинаем. Ветер сейчас хороший. Разнесет запах приманки на всю округу. Кетинин götünü otlardan doldururlar. Пойдем-ка в тенек между березами. Ve qaldı deyir gözləmək. Слушай, а что ты будешь делать, когда мы найдем Йеннифер? У тебя есть какой-нибудь контракт на примете? Нет, я еду в Каэр Морхен. Рановато для зимовки. Да, до снега еще далеко. И это меня беспокоит. Похоже на вас. Каэр Морхена гайдежах. Каэр Морхен бунарым базаста. Значит, они в неделе пути от Каэр Морхена. Если они попадут в долину прежде, чем снег закроет перевалы, надо уничтожить все следы, спрятать наши тропинки. А что до зимовки? Ты приедешь в этом году? Может быть. Bunlar qışlamağa gedir öz bazalarına. O da Vesemir baba tez qayıdacaq. Niyə? Çünki Nilfqaardlılar, yəni qaralar Kaer Morhen'a yaxın bir yerdədilər uje. Ona görə gev gizlətməlidir də, izləri tozunu itirməli. Ona görə tez gedir. Geralt da deyir ki, hələ bilmirəm dəqiq. Ha deyir, yaxınlardadasa qırxan gedək salamlaşaq. Hala. Nədir o? O, ox atan verdi bizə. Arbalet. Выиграл его.
его в карты, пока тебя дожидался. Да, сам göz yana kadar diye kart tuttum. Ведьмак с арбалетом? Предлагаешь нарушить традицию? Ну хватит разговоров. Надо грифоном заниматься. Ha, köhnə adətənə nəyə görə cadugərlərdə ox atan olmur. Ox atan dediyimiz arbalet. Amma nə yoxşur ha. Tak gözdə. İç belə şeydən. Qır belə. Yan belə. Ay yan nədir? Yan. Götündən qoydum qaçdı. Ha. At. Gəl bilə. Ay səni soxum sənin qəzəlinə. Sür. O nə babat mində? No. Davay. Uçdu xiyar. Getdi kimsə yeməyə. Ay bilə, əmən gözlürdün xiyar. Ay bilə. Nə pis elədi? Amıq, bunu nətə götürüm? Amıq, bunu nətə götürüm? Yandır. Götünə götünə döşə, davay, götünə götünə. Ox. Amıq öldüm. Ay, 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 yaxşı, ay, yan bilə. Yan, kebab isə vurdu ki. Amıq, hala. Davay, başına, başına. Babat, babat, qəşək. Amma deyil, üstündə işləməli nəsə var. Bir əsr yaşa, bir əsr öyrən. Ustaların belə bir atalar sözü var. Yəni ömür boyu yaşamalıdır insanlar. Get Grifon başına apar şeyə. Bu kapitana. Dilini götürdük, yumurtasını götürdük. Bu nədir bu? Bunu da götürdük. Davay, kəs başını götür. Amıq, məndə evdəki bıçağım oxşuyur. Tak, ata min, başını, başını kəsdik, kəsdik, zor. Hə, başı da burada atın böyründə. Amıq, belə baxanda sürətli keçid eləyə bilərik, yəni. Ha. Gedi sürətli keçid eləyək də. Bir də özümüzü niyə yoruruq ki? No, всё, всё, всё. Пошла. Düş, damıq, düş, atın belindən düş. Ay bilə, düş atın belinə. Ay, ay, at. Hə, bax bura gedək. Ümid eləm at da bizdən gələr də, yəni sonra bir də deməz ki, bilet at orada yaddan çıxdı, qaldı. Deyir, disiplin çatışmır. Disiplin, yəni nizam intizam çatmır sizə deyir bilet. Arxa fonda nəsə qırışırlar. Hə, gəldim amıq. Amıq bu nədir deyir? Deyir, sənin ananı bu nədir? Bu tərcümə eləm, amıq, mən özüm söymürəm. Bilmirdim deyir, nə olub? Diyavol, kəkdə jə və nəucidiz? Военный кодекс, параграф 2, раздел 3. За поставку испорченных товаров 15 ударов кнутом. Xarab olmuş mallar gətirdiyinə görə 15 qamçı. Davay, aparım bunu. Hə, 15 dənə qamçı, qamçıdır da, hə, düz.
Nalvamak deyir. Söz soxaq yoxsa sakitcə işimizi görək. Ə, işimizi görək, söz soxmayaq. Я выполнил уговор. Теперь твоя очередь. Куда поехала Йеннифер? Эшма пар bitirdim deyir. Значит, всё это время она была в одном дне пути отсюда. Мог бы мне об этом сказать. Мог бы. А тогда ты не убил бы Грифона. Ты мне, я тебе. Амык дер бир гүнүн жолу мише бурдан бурат. Мы ещё не закончили разговор. На. Ала. Бир зол кызыл да götür. Не чувствовал себя в убытке. Ha, pul götür, pulu götür. Təbii ki pulu götür amıq. Ha, qaqaş orada çırpırlar. Çırpsınlar, bizə dəxlisi yoxdur qaqaşın. Ha, 150 qızıl verdilər, pistol ha yani, pistol. Tak, bacarıqlar. Buradakı şeylərdən elədiyi bəsdir. Bunları necə açırdıq bəbşə? 4-cü level-də açılır bu, yaxşı. Buradakı şeylərdən götürək nəsə. Bu nədir? Hə, bunlar aktivdir onsuz da. Bu nədir? Bunu keçək. Ha, bunu da işlətməyə yerimiz yoxdur. Nəysə. Dəyəm, bizdə mutagen bir dənə də var. Bu nə verir? Ha, bu dəyişir, deyin şey olur. Yaxşı, bildim. Nəysə, bu bölümü burada bitiririk. Tak, şapalaq kimi vururlar orada. Döyürlər də var. Ha, bu bölümü burada bitiririk. Bu bölümdə Grifonu öldürdük, ruhu öldürdük. Nə bilim, pul aldıq, pul satdıq, nə, eşələndik, düşələndik və döyüşməyi öyrəndik, əsas da odur və ot yığdıq əsas da. Videonu izlədiyiniz üçün təşəkkürlər. Bu yerə qədər gəldisə, həqiqətən də The Witcher fanatısız və ya ümumiyyətlə kanalım fanatısız və ya ümumiyyətlə oyun fanatısız. Nə deyim, videonu like atmağı unutmayın, aktiv olmağı unutmayın. Əsas da özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə dək, hələlik.